Müğənni Nadir Qafarzadə oğlu Loğmanın fotosunu sosial şəbəkə izləyiciləri ilə bölüşüb. Prime Times xəbər verir ki, sənətçi övladının ad günü olduğunu qeyd edib. O bildirib ki, Loğmanın 25 yaşı tamam olur. Yaraşıqlı və ağıllı oğlum, ad günü mübarək, 25 yaş. Şükür olsun yaradana, Allah cümləmizi qorusun. 1 apreldə doğuldun, amma çox ağır biri oldun. Qeyd edək ki, Nadirin 2 övladı var. Ən son xəbərləri Prime Time'ın YouTube kanalında izləyin. Xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.